ASB Bank Azərbaycanın ilk taksit edə bilən kartı Ekstra kartın təqdimat mərasimini keçirib. ASB Bank Azərbaycanın ilk taksit edə bilən kartı Ekstra kartı təqdim etdi. Ekstra kartla partnyor olan alış-veriş və xidmət məntəqələrindən satın alınan xidmət və ya malların dəyərini 12 ayədək faizsiz olaraq hissələrlə ödəmək və ya xərclədikcə bonus qazanmaq mümkündür. Ekstra kartın ölkədə indiyə qədər analoq olmayan xüsusiyyətləri bunlardır. İlk dəfə onlayn rejimdə işləyən kartlı ödəniş sisteminin tətbiq edilməsi, normal bir kredit kartının bütün xüsusiyyətləri ilə yanaşı alış-verişdə taksit edilə bilməsi, yəni faizsiz hissə isə ödəmə imkanı verməsi. Xərclədikcə bonus qazandırması, qazanılan bonusların yığıla bilməsi və ya məhdudiyyətsiz olaraq xərclənə bilməsi. Tək bank hesabı ilə həm kart hesabının, həm də bütün bank əməliyyatlarının idarə edilə bilməsi. Filialdan bir dəfə təlimat verərək hər ay kredit kart borclarının avtomatik olaraq cari hesabdan ödənə bilməsi. Həmçinin Ekstra kartı ilə ilin 365 günü ölkə daxili və xaricində bütün bankomatlardan nağd pul almaqla hər növ kommunal və rabitə ödənişlərini asanlıqla həyata keçirmək mümkündür.